Yeni Zelandiyadan gələn West Gold qatarı 3 quldur tərəfindən qarət olunmuşdu. Hey girls. Qızlar, gəlin bizim işgüzər həyat yoldaşlarımıza nəfis səhər yeməyi hazırlayaq. Sara, biraz yavaş, uyanarlar. Yaxşı, yemək hazırlamaq üçün nəyimiz var? Beləm, görək nəyimiz var. Üyüdülmüş qəhvə, kənd yumurtası, bal, çörək, onda başlayaq. Dayanın qızlar, biz kər ayağını unutmuşuq. Vay, nə pis oldu. Keyfiyyətini illər boyu dadı ilə təsdiqləyən hər bir süfrənin əsr qızılı, məhz Yeni Zelandiyanın 100% təbii kər ayağı West Gold. Ey kişilər, yenə öz işinizdən əl çəkmirsiniz?